Salam dəyərli dostlar və futbol azarkeşləri, bu günləri çox maraqlı bir kontentlə qarşınızdayam. Dünyada olan bütün ulduz futbolçuları gözlərinə baxaraq tanımağa çalışacağıq bu videoda və sizlərlə bir yerdə dostlar. Bu videonu İngiliz kanalında gördüm və fikirləşdim ki, niyə də bizim kanalımızda bunu biz etməyək və sizlərlə bir yerdə görək, gözlərinə baxaraq oyuncuları necə tanıyacaq dostlar. Və keçən videomuza sizlərdən möhtəşəm layık gözləyirəm. Bilirəm ki, videolar gec-gec gəlir, işimlə əlaqəli yorğun oluram dostlar. Amma çalışıram ki, yenə kanalımız boş qalmasın, izləyicilərimiz hərdən belə maraqlı videolar izləsinlər. Bu A, B, C, D olan gözlərdir dostlar. Mən belə fikirləşirəm ki, A-dır dostlar. Yox, C dostlar, C. Çünki qaşından Suarez'in gözü oxşayır dostlar. Gördüyünüz kimi Suarez'in gözü qaşından oxşayır, baxın. Bəli, C-dir dostlar, gördüyünüz kimi. Yəni, mən də sizlər kimi çox dostlarımız deyəcək ki, baxmışam, amma yox, baxmamışam dostlar. Sizlər də şəhərlərdə start stopu basaraq baxıb deyə bilərsiniz. Cristiano Ronaldo'nun gözü B-dir. Ya da ki, B-dir. Qaşları dik olmağından bilir dostlar. Yəni, bəli, bu da düzdür dostlar, B-dir. Və ikisini tapmışıq dostlar, görək. Ronaldinho'nun gözü dostlar. Ronaldinho'nun gözünü tanımamaq olmaz. Həqiqətən çox rahatdır mənim üçün. D-dir, çünki gözlərində işıltı var. Görürsünüz yəqin ki, ən aşağıdakı D. D-dir, səhv etmirəmsə. Bəli. Ronaldinho'nun da gözünü tapdı. Çox rahatdır həqiqətən bu oyun və maraqlı bir video oldu. İsko'nun gözünü amma çətin olacaq bizim tutamı. Çünki bunun gözü bütün gözlərə bənziyir. Və yuxarıdakı A ola bilər. Məncə C-dir. Ya da ki, B-dir dostlar. B. İsko'nun gözü B-dir dostlar. Mən belə fikirləşirəm. C oldu dostlar. Səhv oldu. Bir dənə səhv, üç dənə düz demişik. Və Messi'nin gözünü də ki, bilməmək mümkün deyil. Və A, yuxarıda bir dənə qaşı sarı olan A-dır dostlar. C də oxşayır, amma A. A-nı seçirik dostlar. Sizlər də seçin. Və A, bəli, bunu da seçin. 4-də 1-in səhv demişik dostlar. Və Neymarın gözü dostlar. A, artıq bilirəm ki, Cristiano Ronaldo-nun gözünü oxşayır. Və C ilə D-nin arasındadır. Gözü yumulu fason D-dir dostlar. D-dir. Yəni, həqiqətən çox maraqlıdır. Görək, bəli, deyədir. Deməli, tapdıq bunda bir dənə səhv cavab vermişik, dostlar. O da İSKO-da və deməli, A Noyer'in gözünü oxşayır. Bu, bir az çətin olacaq. C ola bilər və bəli, C. C, dostlar. C. Oxşayır C, dostlar. Yox, dostlar, səhv dedik. İki dənə səhvimiz var və siz də videonun sonunda bildirərsiniz. Tapdıqlarınızı bildirin. Hamısını tapa bildiniz və neçə dənə səhv etdiniz. Və indi isə Coutinho'nun gözü. Coutinho'nun gözü C. C. Bu kəsinliklədir dostlar. Çünki tamamilə artıq bilinir. Qaradır. Yəni, bilirsiniz ki, qaradır. Bu da səhv oldu ki, dostlar. Bu da səhv oldu. D də 3 dənə səhvimiz oldu. Ramos'un gözü. Ramos'un gözü də çətindir dostlar. A və C arasındayam. 8 saniyamız qalıb. Və A. A. Ramos'un gözü A-dır, dostlar. Sergio Ramos'un gözü A-dır. Bəli, düz tapdım, dostlar. Bunu da düz tapdım və 3 dənəcəmi səhv demişik. Neuer'in gözü, Neuer'in gözü B ola bilər. Elə B-dir, dostlar. Çünki nəyə görə, baxın, qaşlarından bilinir və gözündən də bilinir, amma A da biraz oxşayır. Alman tərəfi oxşayır, amma B, dostlar. B. A-nı seçirdim, gələk. Çox təəssüf. Bəli, bugünkü videomuz qısa da olsa, bax, belə bir video oldu və oyuncuları tanımağa çalışdıq sizlərlə bir yerdə. Özünüzdə müğayət olun, dostlar. Gələn videolarımızda və maraqlı oyunlarımızda görüşərik.